Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir HTV çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 16 daş kürsülü və qoşa daşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ev Zabrat Məhəmmədi yolunda yerləşir, mərkəzi yola yaxın məsafədədir. Həyətə qarajda birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Həyətə girişdə sağ tərəfdə besedkası da var. Sənəddə qeyd etdiyim kimi torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Qiyməti 110 min manat, real alıcıya indirim mümkündür. Bura evin qarajı. Alt mərtəbəsi və buradan da əlavə yardımcı otaqlara keçid var. Və burada qaraj. Qarajdan da digər yardımcı otaqlara keçid mümkündür. Və bu qapıdan da evin arxasına keçid var. Evin alt mərtəbəsi təmir olunsa hamısı hansı ki 7 otaq olacaq. Qiymət 110 min. Sənəd torpağın çıxarışı. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü çondur. Sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq, dəhlizin sonunda sağda ikinci yataq otağı. Üçüncü otaq. Və burada hamam və sanitar qoşaq ikisi birlikdə aksesuarlar quraşdırılıb, hazırdır. Girişdə dəhlizdən solda isə qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda, mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır, aşağıda əlavə yardımcı otaqları da var. Həyətə girişdə sağ tərəfdə besedkası da var. Sənədi, torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Qiyməti 110 min manat, real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.